yanında durduğumuz Xələs məktəbidir. Bu yarandığı gündən işğal dövrünə qədər yüzlərlə şagirdi həmin məktəb bitirmiş və ali təhsil müəssisələrinə qəbul olmuşlar. Məktəbin ilk direktoru Məhərrəm Əsədov olmuşdu. Sonra Çardaqlıdan Quliyev. Ondan sonra Qələm Hüseynov. Sonra İsmail müəllim olmuşdur, məktəbin direktoru. İsmail müəllimdən sonra Mütəllim müəllim, Şəhlə müəllim, Talib müəllim, İnqilab müəllim bu məktəbə rəhbərlik etmişlər. Xələc rayonumuzda ziyalılar ilə seçilən kəndlərdən biri, ən çox ziyalısı olan bəlkə də birinci kənddir. Məktəbi erməni işğalçıları bu gün bu vəziyyətə salıblar. Heç məktəb bilinməz vəziyyətdədir, görünməz vəziyyətdədir. Əminəm ki, işğaldan bu artıq biz qələbə çalmışıq. Tez bir zamanda kəndlərimizə qayıdacaq. Burada yeni bir Xələs orta məktəb açılacaq və şagirdli Xələs sakinləri bu məktəbdə təhsil alacaqlar. Bu gün bu qəbristanlığa baxanda adamın ürəyi ağrıyır. Erməni vandalları görsün, nə günə sağdırlar. Burada salamat qalmış bir neçə qəbir var. Qalan hamısını dağıtlar. Bu ərazidə rəhmətli Qələm müəllimin qəbri idi. Mərmər daşlandı. Heç onu bütövlükdə götürüblər. Bir neçə mərmər daşı bütövlükdə götürülüb. Sinə daşı da götürülüb. O bir daşı da götürülüb. Təmiz daşlar hamısı sındırılıb, orta xəstəsindirilib. Baş daşlar, yeri qazılıb. Elə qəbirlər var ki, onların baş hissəsi qazıblar. Ondan yine axtardılar. Təmiz qəbirlər dağılmış şəkildədir. Elə baxanda, ardınca bir 11 qəbirin baş daşı dik vəziyyətdə qalmışdır. Qalın hamısı sındırılıb, dağıdılmışdır. Çox pis vəziyyətdir. Mən fikirləşirəm ki, yaxşı, bu qəbirsanlığı niyə dağıdırsan? Bu sən inir, bu qəbirsanlıqlar sən inir. Onu niyə bu günə bu vəziyyətdə salsın? Onu niyə sındırsan bu daşlar? Görün, necə yerə paralayıblar. Hamısı görünür, bu traktorun qovuşu ilə vurusundurlar hamısı. Xətləri də var, görür. Allah lənət eləsin ermənləri. Adam dözə bilmir, buna baxırsan.
Thank you.
Sağım gəbirdi. Çox mövmin bir insan. Qəbrin üstə ümmə günləri oturdu. Cəmaat ziyarət edir. Çox adlı sanısı. Bütün bu xərəs ətrafı var. Xələs Hasar Məscid kompleksi rayonumuzun ən qədim abidələrindən sayılır. Təxminən 5-16-cı əsri.
Marağa Naxçıvan abdələr kompleksinə daxildir. 10 ədəd otaqdan ibarətdir. Bu gördüyümüz bu bina burada ibadətgahdır. Bu qabaq hissədə bir dənə burada hündür daş var. İmamgah. 4 dənə də taxçası var. Bu taxçaların hər birində çoxlu Quran kitabları, ayələri vardır. Bunları o vaxtı gəlib hamısını Azərbaycan arxivinə aparıblar. İkinci kompleks, yəni bu kompleksə daxil olan otaq, görkən o otaq quruluşuna görə eynilik daşıyır. Ancaq bunların ölçüləri bir-birindən fərqlidir. Bunun ölçüsü haradasa 5 metrin 3 metr 60-adır. Bunun ölçüsü isə 6 metrin 11 metrədir. Digər üçüncü kompleksin ölçüsü, kompleksə daxil olan otağın ölçüsü 3 metrin 4 metrədir. Dördüncü otağın ölçüsü 3 metrin 6 metrədir. Onun qabaq hissəsi uçub dağılıb. Əvvəlcə biz buradan getməmiş, o dağılmamış vəziyyətdə idi. Qabağı indi həmin hissə dağılmışdı. Bundan başqa aşağı çöl tərəfdən də bir otaq yerləşir. O otaqda eynilik təşkil edir binanın. Üzəri yuxarı hissəsi daş örtükdən ibarətdir, daşla örtülmüşdür. Burada olduğu kimi işıqlandırma sistemi kiçikdir, ancaq bir qədər meyilli şəkildədir ki, günüşmə vəziyyəti orada yaxşı ola bilsin. İki qapıdan ibarətdir. Bu qərb qapısıdır. Qərb qapısının qapıların ölçüləri eynidir, 3 metr 40 santimetr eynidir, hündürlüyü 6 metrə qədərdir, dairəvi daşlı ölçmüş tağbən çəkilli hörgüdən ibarətdir. Burada iki oturacaq vardı. Oturacaqlardan biri ermənilər tərəfindən sökülmə aparılmışdı, oturacağın biri. İkinci oturacaq qalmaqdır. Sözlükdə göy daşlar düzəldilmişdir. Sütunlar hərbi göy daşlar. İkinci qapı isə şərq qapısı deyilən qapıdır ki, o da deməli, bir qədər aralıda haradasa 60 metrə qədər olan məsafədə yerləşir. O da eyni ölçüyə malik qapılardır. Qapının yanında bir haradasa ona otağı və digər otaqlar yerləşirdi. Deməli, bu kompleksin içərisində 10 otaq yerləşmişdir. İki otaq isə bu kompleksdən, yəni onun qapısları çölə açılan qapılardır. Onun biri yenə şərq qapısında yerləşir, ikinci otaq qərb qapısında yerləşir. Mən onun haqqında danışacağım sizə. Xahiş edirəm, gəlin bura. Bu otaqdır. Biz haradasa işğaldan əvvəl bunun qapıları da tağbənd hissəsi də dururdu. Burada yenə haradasa görsən taxçalar vardı. 2-3 taxça çöldə 2 taxça seçəni yerləşmişdi. Taxçaların hər birində yenə kitablar vardı. İndi biz bunun içərisinə girəndə baş yerim gəl. Buyurun, bu qibləgahdır, namaz qılan vaxtı bundan istifadə olunurdu, qiblə kimi istifadə olunurdu. Amma əvvəlcə göstərdiyim o otaq, həm ora mədrəsə olmuşdu, deməli, haradasa 16-cı ilə qədər o məktəb mədrəsə öz fəaliyyətini davam elətdir. 16-cı ildə artıq mədrəsə bağlanmışdı. O göstərdiyim otaq həm də mədrəsə kimi istifadə olunmuşdu. Bunun arxa tərəfi uçub, bu pəncərə döyüldü, bu pəncərə kimi istifadə olunurdu. Burada taxta idi, burada da Quran kitabları vardı, gördüm, onu yuxarısı da uçub. Ancaq qabaq hissəsi isə son zamanlar uçmuşdu. Bu panı taxtından hazırlanmış qapıları vardı, çox maraqlı qapıları vardı. Yuxarı tərəfə baxanda bütün otaqlarda olduğu kimi daş tabiətdən ibarətdir.
Dövlükte hasarlanmış şekildedir. Enin 1 metre 20, 90 santimetre kadar olan hasardır. Bu hasar 60 metre uzunluğunda düz şerh kapısına kadar gelir. Yukarı taraftan da, yukarı inlikten de buradan da 60 metre uzunluğunda şerh kapısına kadar gelir. Bu hisse ise indi gördüğümüz hisseyle o hisse eğimliği teşkil ediyor. Ölçüleri birbirinden farklandı. Burada oturacak surlar vardı. Kendin cemaatı her akşam gelip burada oturardılar. Burada müəyyən məşvərət keçirirdiler, məsləhət edirdiler. İndi onlar, onu da ermeniler dağıldılar. Ve bu hisseye traktörden haradasa çoxlu torpaq verdiler. Bunun divar hissesi, aşağı hissesi örtük, yani gəzilən yerdə. Su daşdan, yonulmuş daşdan, yani üzlük, tövlükdə üzlük şəklindəydi. İndi o görünməz haldadır, torpaqlanır. Haradasa nəbi durduğu yerdən 6 metr qabağa 2 dənə hovuz vardı, su hovuzu. O su hovuzundan da, deməli, Sovet hökuməti vaxtında ondan silos quyusu kimi istifadə edirlər. Bugün onu, oranı biz eşsək, o quyular çıxacaq, yerində qalmaqdadır. Burada heç bir tədqiqat işi aparılmayıb. İndi şükür olsun ki, artıq torpaqlarımız işğaldan azad oldu. Biz gəlirik, bura gedirik. Mədəniyyət Nazirliyindən də söz verirlər ki, burada haradasa müəyyən işlər görüləcək. İnanırıq ki, kısa müddət ərzində burada müəyyən işlər görüləcək. Haradasa dünyanın şöhrətli fotoqrafı Rıza Deyqani də bu məsciddə olmuşdu. Və o bura Böyüklər Məscidi kimi. Çox xoşuna gəlmişdi bura, çəkmişdi. İndi onun çəkilişi məndə yoxdur, ancaq Mədəniyyət Nazirində var. Böyüklər Məscidi adlandırmışdı ki, çox xoşuma gəldi bu kompleks. Heç arada belə bir kompleks görməmişəm. Ancaq Azərbaycanda belə buna oxşar iki dənə də kompleks var. Onun biri Naxçıvandadır, biri isə Ermənistan Siyan, deməli, Zəngəzur, Qərbi Zəngəzurda yerləşən belə oxşar bir məscid var.
yazan akıdır. Gelen sene yaviyar gülünüme, duyuramay gülünüme. Bu da Kalat Kent Kulübü'dür. Bunun içerisinde 120 neferlik ordusu stolları yerleştirilmişti. Bütün levazimatlar, musiqi aletleri, lazım olan bütün ne lazımsa kulüb için o hamısı yerleştirilmiş. Kendin uşaqları burada həmin aletlerden istifadə edirlər, onları tədrismen, üsul vasitələrdən istifadə edirlər ki, onlar öyrənsinlər. Bu kənd qrubunun içərisində bu günləri görürsən, gördüyün vəziyyətlər bütün içərisinin hamısını aparıblar, dağıdıblar, pis vəziyyətdə qalıb. Bizim bağımızdır, qoz ağacımızdır. Bu da Şahin Yılın bağıdır. Birinci səfər gəlsən, Şahin 30 yıldır. Ha, birinci səfər gəlirəm. Allaha şükür bir dənə qoz ağacımız qalıb. Bir də təzədir, qısaq qalıb. Bir də bu da burada. Ha, bir də burada bir də. Bir də buradadır. Nə vaxt gəlir, gəlib sizlə olsun. Ha, bu bina, gəlib özüm yıqacaq. Şəhər, etibar çoğun bir an var. Bura nədir? Ha, yol tabirə. Baxın, görün bəli. Hamızı bir çəkin. Nə edək? Qozun dibinə getdik ya. Qozun dibinə girməlidir. Harada ki, su içəl. Şöyə çıxarlar. Şəbana gəl. Stansiyanın altına. Ora götürcə deyilən yerdir. Orada gedirdi heyvanlar atıb qayıdır.